Qalan 100 xəbər saytı olaraq bu gün Ümumdünya Uşaqlar Günü ilə bağlı sorğuya çıxmışıq. Görək əhalinin və uşaqların bu gün ilə əlaqədar məlumatı var mı? 1 iyun nə günüdür? Bildiyim qədər 1 iyun Uşaqlar Günüdür, Ümumdünya Uşaqlar Günü. Uşağınız sizin nə etmişsiniz o günə aid? Məsələ, sürpriz. Sürpriz eləməmişəm. Şənliklər keçirilir məsələn şəhərdə olanda aparmışam. Amma düzü hədsiz çox uşaq olduğu üçün biraz qarışıqlıq olub. Yəqin ki, bu il başqa cür qeyd eləyəcəm. Nəsə fikriniz var qeyd eləməklə bağlı? Hələ ki, yoxdur, amma bir neçə gün var fikirləşəcəm. 1 iyun nə günüdür? Beynəlxalq Uşaq Günüdür, xanım. Uşağınıza necə qeyd eləyəcəksiniz? Gözəl. Bax, bugünkü günümüzü biz çıxmışıq gəzintiyə. Bundan sonra evə gedəcək, istirahat edəcək, yenə çıxacaq axşama gəzintiyə. Bunlar üçün planlaşdıq gəzməyə. Maraqlı olsun bunların günü. Əsas bunlar üçündür də. Bizə nə lazımdır ki, balalarımızın xoş günü olsun. Təbrik edirəm bugünkü gün münasibətində bütün körpə balaları. Allah hamını saxlasın. Bu qədər. Adın nədir? Şükrən. Neçə yaşın var? 6. Şükrən, sən bilirsən, 1 iyun uşaqlar günüdür. Hə. Nə istəyirsən o atadan, anadan? Bilmirəm. Niyə bilmirsən? Heç nə istəmirsən? Yox. Sənin adın nədir? Sona. Sona, sən neçə yaşın var? 4. Sən bilirsən, 1 iyun uşaqlar günüdür. Hə, ədədi bu əl. Sən nə istəyirsən o günü atadan, mamadan? Mama, mama, heç nə. Yox, gəzmək istəyirəm. Mama, mama. Məni parka aparsın, mama. Gəzmək istəmirsən, park istəmirsən. İstəyirəm, istəyirəm. Adın nədir sənin? Nəzrin. Nəzrin, neçə yaşın var? 5. Sən bilirsən, 1 iyun uşaqlar günüdür? Bəli. Nə istəyirsən atadan, anadan? Heç nə. Heç istəmirsən? Sən oyuncaqlar, hədiyələr istəmirsən? Yox. Hər gün aldırın, ona görə. Bəs burdan bütün uşaqlara nə demək istəyirsən bayram təbriki? Bayramınız mübarək olsun. Adın nədir? Nərgiz. Nərgiz, neçə yaşın var? 7 yaşım var. Sən bilirsən, 1 iyun uşaqlar günüdür? Bəli. Sən nə istəyirsən atadan, mamadan? Mən 1 iyun uşaqlar günü münasibəti ilə bütün uşaqları təbrik edirəm. Bəs nə istəyirsən hədiyə olaraq? Fikirləşməm sən elə. Kitab. Kitab. Ay, sən nə ağılı qızsan, bir kitab istəyirsən. Ən qəşəng hədiyədir kitab. Bəli. Hə. 1 iyun nə günüdür? 1 iyun uşaqlar günüdür. Necə keçirdəsiniz uşağınızla gününüzü? Biz həmişə yaxşı keçirdirik. Bir yerdə gəzəcəyik indiki kimi. Buradan onlara sözünüz, arzularınız? Özlərini qorusunlar, sağlam böyüsünlər, bir də məktəbə gedəndə yaxşı oxusunlar. Adın nədir sənin? Fatimə. Fatimə, sənin neçə yaşın var? 6 yaşım. Fatimə, sən bilirsən 1 iyun uşaqlar günüdür. Hı-hı. Sən... Aaa, sən nə istəyirsən valideynlərinə? Tutdaya da, bir də oyuncaqda da evdə. Hansı oyuncaqlar istəyirsən? Bebekdə, bir də Barbie oyuncaqdayı. Bəs sən burdan yaşıtlarına nə demək istəyirsən bayram günü ilə əlaqədar? Bayramınız tutdu olsun. Adın nədir sənin? Əlisoy Banitçək. Banitçək, nə qəşəy adın var sənin? Əsr Türk qızın adı. Neçə yaşın var? 8, 9 olacaq. 9 olacaq. Necə oxuyursan məktəbdə? Yaxşı. Hansı fənni çox sevirsən ən çox? Özüm rus dilində oxuyuram. Özüm anamdan istəyirəm ki, qoy Azərbaycan dili olum. Dedi ki, rus qızları yaxşı olur. Yox, Azərbaycan dilinə də diqqət ver, yaxşı? Yaxşı. Bəs sən bilirsən, 1 iyun uşaqlar günüdür? Bəli. Burdan onlara nə arzulayırsan? Arzulayıram ki, böyüsünlər 100 yaşlar olsun, 100-dən də çox olsun. Yəni ki, çox şeylər arzulayıram. Bayram gününə aid evdəkilərdən, mamadan, atadan nə istəyirsin? Canları sağ olsun. Elə bu? Hədiyə istəmirsən? Yox. Adın nədir sənin? Mənim adım Uğurdur. Uğur, neçə yaşın var? Mənim 8 yaşım var.
Neçən sinifə gedirsə olur? Mən 3-cü sinifə gedirəm. Ən çox sevdiyin fən hansıdır? Azərbaycan dili. Azərbaycan dili. Neçə alırsan onu? 5 alırım. Halaldı. Uğur, bilirsən 1 iyun uşaqlar günüdür. Bəli. 1 iyundan əlaqədar evdəkilərdən nə istəyirsən, hədiyəm istəyirsən və yaxud da başqa bir şey? Bütün uşaqlar sağlam olsun, gülsün, yaxşı olsunlar, valideynlərə də qulaq assınlar. Bəs heç nə istəmirsən valideynlərinə hədiyə olaraq o günə? İstəyirəm. Nə istəyirsən? Valideynlərimizi çox istəyirik. Onlar yaxşıdırlar. Xeyrimizə bizə hər şeydə kömək edirlər. Sizə hər şey alırlar. Hə də. Yaxşı, çox sağ ol. Sağ olun. Adın nədir sənin? Sədaqət. Sədaqət neçə yaşın var? 10. Oo, necə oxuyursan? Yaxşı. Hansı fənnən çox sevirsən? Ana dili. Ana dilinin fənnini çox sevirsən. Bilirsən, 1 iyun uşaqlar günüdür? Bəli, bilirəm. 1 iyun uşaqlar gününə aid öz yaşıtlarına nə demək istəyirsən? Demək istəyirəm ki, qoy, heç vaxt ağlamasınlar, valideynlərinə eşitsinlər, həmçə nə istəyirsə olsun. Bəs evdə valideynlərindən nə hədiyəsi istəyirsən o günə aid? Nə istəyirəm, bilmirəm, hələ fikirləşməm. Fikirləşməmsən? Hə. Hədiyə olaraq yəqin ki, nəsə istəyərsən? Hə. Nə istəyirsən? Ən çox sevdiyin hədiyə nədir? Mən xoşlayıram telefona baxmaq, telefon istəyirəm təzə. Telefon istəyirsən, inşallah istəyir. Yaxşı, çox sağ ol. İnci, neçə yaşın var? 7. Sən bilirsən, 1 iyun uşaqlar günüdür. Bəli. O günə nə istəyirsən mamandan, atandan? Fikirləşməmsən hələ? Hədiyə olaraq etsən bilmirsən, nə istəyirsən? Yox. Bəs yaşlılarına nə demək istəyirsən burdan? Onlara arzuların nədir? Ki, anaların sözünə qulaq assın, heç vaxt xəstələnməsinlər. Bir də dərsləri yaxşı oxusunlar, hə? Hə. Ay, maladəyiz. Çox sağ ol. Adın nədir sənin? Yusif. Yusif, neçə yaşın var? Sabah 9 olacaq. Neçən sinifə girsən? 3-ün. Ən çox sevdiyin fən hansıdır? Fən olaraq. Hansı fən? Fən nədi? Yaxşı, bilirsən, 1 iyun uşaqlar günüdür. Hə. O günə aid nə istəyirsən evlərdə, evdəkilərdə? Qoy 1 iyun uşaqlar yenə nədir? Nədir? Hə? Я хочу, чтобы дети были радостны, чтобы не болели, ну, чтобы они жили здоровой жизнью. Və sonda sorğumuz bitdi. Biz də qalan News kollektivi olaraq bütün uşaqları təbrik edir, onlara gələcək həyatlarında uğurlar arzulayırıq.